Bugün saat 1 radələrində Bakının Binəqədi rayonu ərazisində 1965-ci il təvəllüdlü Vasif Fətəliyevin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla 1977-ci il təvəllüdlü Bayram Fətəliyevin Binəqədi rayonu Xocəsən qəsəbəsi ərazisində yerləşən evlərdən birində aralarında yaranmış mübahisə zamanı qardaşına bıçaqla xəsarətlər yetirərək qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı cinayət işi başlanılıb, Bayram Fətəliyev iş üzrə şübhəli şəxs qismində tutulub.